Aprelin 1-nə Silahlı Qüvvələrə Yardım Fonuna daxil olan vəsait açıqlanıb. Müdafiə Nazirliyinin məlumatına görə, Silahlı Qüvvələrə Yardım Fonuna bu ilin aprelin 1-nə dək 98.386.852 manat, 213.577 ABŞ dolları, 16.036 avro və 5.000 rubl vəsait daxil olub. Silahlı Qüvvələrə Yardım Fonuna Azərbaycan Prezidentinin 2002-ci il 17 avqust tarixli fərmanı ilə yaradılıb.